Mədəniyyətin Qarabağa qaytarılması istiqamətində mühüm addımlar atılmaqdadır. Mədəniyyət Nazirliyi bununla bağlı layihələrə başlayıb. Böyük Qayıdış adlı layihədə bədii, sənədli və animasiya müsabiqəsinin mövzusu 44 günlük vətən müharibəsində Azərbaycanın qazandığı qələbədən bəhs edir. Animasiya filmləri üçün müddət 10 dəqiqə nəzərdə tutulmuşdur və hər bir film üçün 100 min manat məbləğində vəsaitin ayrılması nəzərdə tutulur. Müsabiqə haqqında ətraflı məlumatı Mədəniyyət Nazirliyinin rəsmi saytından əldə etmək mümkündür. Biz saytda yerləşdirdiyimiz materialda bütün şərtləri qeyd etmişik. Müsabiqəyə layihələr təqdim etmək üçün Böyük Qayıdış adı altında info@filmfond.az elektron poçt ünvanına məlumatları təqdim etmək lazımdır. Yanvarın 22-sində elan olunan müsabiqənin mart ayının 22-sinə qədər davam etməsinə də tutulur. Yəni bu müddət çərçivəsində müsabiqədə iştirak etmək istəyənlər öz layihələrini təqdim edə bilərlər. Eyni zamanda Nazirliyin dəstəyi ilə müstəqil studiyalar tərəfindən də bir çox filmlər çəkilmişdir. Bu filmlərə Köhnə Saat, Səmada Şəkil, Cırtdan və Təpəgöz, Cırtdan və Sehirli Xalat filmlərini misal göstərmək olar. Azan filmdə ümumilikdə 50-yə yaxın audio-vizual əsər istehsal olunmuşdu ki, bunlar da dünyanın bir çox ölkələrində nümayiş etdirilib və festivallarda mükafatlara layiq görülüb.